Xeyir söz xeyir fikir, xeyir əməl, doğru söz doğru fikir, doğru əməllər, ürəksə ata günəş olsun, əziz dostlar. Mən istəyərdim ki, insanlara bu barədə fikirlərimi çatdırım. Bəzi namizədlər var ki, deputatlığa namizədlər var ki, onlar müəyyən dərəcədə artıq əvvəlcədən Mərkəzi Seçki Komissiyasının aidiyyəti olan komissiyalarına bu vergiyə şəkildə gizli yollarla, qeyri-legal yollarla artıq seçilməsi ilə bağlı bir proqnoz verirlər və bu proqnozun verilməsi də insanlarda bir şübhə yaranır. Və sual vermək lazımdır ki, parlament seçkilərinin demokratik olmamasını istəyən kimlərdir və hansı ölkələrdir və bu ölkələr haqqında istəyərdim ki, insanlara çatdırım və İnsanlar bilsinlər və bu həqiqəti Azərbaycan xalqına çatdırmağa özümə borcluyam. Mən Azərbaycan Respublikasının vətəndaşı olaraq hesab edirəm ki, biz bunu deməliyik və bunun özümüz üçün borc bilirik və bunun üçün şərəf bilirik ki, Azərbaycan xalqı bu həqiqəti deməlidir. Məsələ burasındadır ki, Azərbaycanda keçirilən bütün parlament seçkilərinin demokratik keçirilməməsini istəməyən daha doğrusu, keçirilməsini istəməyən qüvvələr arasında Azərbaycanın 20% torpaqlarını işğal edən və Azərbaycanın 200 illik müstəmləkəçiliyə çevirən nə qədər qəribə də olsa Rusiya Federasiyası. Rusiya Federasiyası Azərbaycan daxilində keçmiş SSR-də yetişmiş nəsil vasitəsi ilə, müəllimlərin və həkimlərin vasitəsi ilə və dolayısıyla onlar dövlət qurucu statusunu daşıyırlar və dövlətin içinə girmiş, dövlətin içinə parazit kimi girmiş, keçmiş nazirlər, yəni bu 5-ci kolon var ki, bunlar Azərbaycanın sabiq prezidentlərini devirən və devirməyə cəhdlər edən, qiyamlar hazırlayan qüvvələrdir ki, və bir qismi dolayısıyla Rusiyadan gizli yollarla məhz ölkə prezidentinin apardığı islahatlara qarşı olan və ölkə prezidentinin islahatlarına sabotaj eləyən, müəyyən yanğınlar törədən, terror, mafiya oyunları ilə, mafiya qanunları ilə yanaşan bir qrup oliqarxiya var ki, proletariya sinifinə mənsub qüvvələr var ki, onlar Azərbaycanda demokratik seçkinin keçirilməsinə hər cür məhdudiyyət və hər cür sabotajlar edirlər. Və bunu Rusiya edir və Rusiyanın böyük dəstəyi ilə bu həyata keçirilir. İkinci qüvvə Azərbaycanda mətbuatdır ki, bu böyük bir mətbuat şəbəkəsi var ki, siyonist şəbəkəsi var ki, xarici ölkələrdə qeyri-legal yollarla və xüsusi xidmət orqanları vasitəsilə və Azərbaycanda isə 1994-cü ildə imzalanan əsri müqaviləsində adı çəkilən şirkətlər, xarici transmilli şirkətlərdən maliyyə dəstəyi alan bu medialar, mətbuat var ki, mən bunların adlarını da çəkə bilərəm. TV8 mətbuatı və Azad Söz televiziyası və bir qrup söyüş terrorunu həyata keçirən şəxslər, Vidadi İskəndərli, Orduxan Teymurxan, Tural Sadiqli, Məhəmməd Mirzəli, Aslan Aslanov və digər şəxslər var ki, bu prosesi birbaşa olaraq fəal iştirak edirlər. Və Azərbaycanda xüsusilə fəaliyyətini dayandırmış müxtəlif, Almaniya Federativ Respublikasında fəaliyyət göstərən Meydan Televiziyası, Amerika Kongresindən, Amerika vətəndaşların vergisi hesabına fəaliyyət göstərən Azadlıq Radiosu vasitəsilə məhz bu şəbəkədir ki, Azərbaycanda prezident seçkilərinin, parlament seçkilərinin və bələdiyyə seçkilərinin keçirilməsində proseslərdə birbaşa olaraq şantaj məqsədi üçün Azərbaycanda demokratik seçkilərin olmamasını, iddiasını insanlara çatdırmaq və insanlarda demokratik seçkiyə olan inamı öldürmək və dövlətlə vətəndaş arasında bir prosesi
ləngitmək məqsədini daşıyır. Və biz bunları yaxşı bilirik və bu proseslərin, bunların ifşa olunması və bunların rəsmi şəkildə insanlara çatdırılması ən vacib məsələdir. Çox təəssüflər olsun ki, bugün Azərbaycanda bu həqiqətləri deyə biləcək insanlar çox təəssüflər olsun ki, yoxdur. Və zamanında Azərbaycanda müxtəlif televiziya kanalları var ki, mən hesab edirəm ki, bu televiziya kanalları da, internet televiziyaları nəzərdə tuturam, bunlar Azərbaycanda azad, müstəqil, qərəzsiz bir mətbuat deyirlər və Azərbaycanda mən tanıdığım 3 televiziya var ki, internet televiziyası var ki, müstəqil və azad şəkildə fəaliyyət göstərir. Bu televiziyalar Kanal 13-dür, Reaksiya televiziyasıdır və Kural televiziyasıdır. Digər medialar isə mən bu kateqoriyaya aid edə bilmərəm. Azərbaycanda mən hesab edirəm ki, parlament seçkilərinin demokratik keçirilməsini əngəlləyəcək hər hansı bir hadisəyə birbaşa olaraq, vətəndaş olaraq cavabdeyik və məsuliyyət daşıyırıq. Azərbaycanda hər hansı bir şəkildə seçkilərin qeyri-demokratik olmasını istəyən Azərbaycanda Azərbaycan vətəndaşlarının vergisi hesabına, daha doğrusu Azərbaycan tələbələrini, şagirdlərini yetişdirən müəllimlər, Azərbaycan vətəndaşların səhhətini əqdər məşğul olan, sahələrlə məşğul olan tibb işçiləri bilmənalı şəkildə əgər bu proseslərdə yəni qeyri-demokratik bir prosesdə iştirak edəcəklərsə, hesab edirəm ki, onlar ciddi şəkildə cəzalandırılmalıdırlar və o insanlar mənim gözümdə Azərbaycanın müstəqilliyini istəməyən, Azərbaycanın dövlət müstəqilliyinə qarşı olan qüvvələrdir və onlar antimilli qüvvələrdir və onların Azərbaycanın demokratik seçkilərin keçirilməməsinə iştirak edən insanlardırlar. Və mən hesab edirəm, buradan çağırış edirəm, həmin seçki məntəqələrində iştirak edən, yəni daha da seçki məntəqələrində sədrlik edən həmin insanlar və bu prosesləri nəzarət edən insanlar, müşahidəçiləri də mən xəbərdarlıq edirəm ki, proseslərin şəffaf və demokratik keçirilməsi prosesində birmənalı şəkildə tərəfsiz, müstəqil yanaşmalıdır. Çox təəssüflər olsun ki, bəzi mətbuat proseslərin demokratik şəraitdə formalaşması və demokratik bir mühitin, demokratik bir yanaşmanın Azərbaycan cəmiyyətindən çatdırılması vacib məsələdir. Mən Türkiyədə keçirilən seçkilərə baxanda, nəzərdən keçirəndə, orada bir fərqli mənzərələ qarşılaşıram. Geniş şəkildə bir müzakirələr təşkil olunur. İndi Azərbaycanda düz danışaq televiziyası yaradılır və bu televiziya birbaşa olaraq debatları təşkil edir. Parlament seçkilərində iştirak edən namizədlərin birbaşa olaraq belə deyək, təşviqat kampaniyasını təşkil edir və onu təbii ki, PR-nə həyata keçirir. Bilirsiniz ki, ictimai televiziya hər bir namizəd üçün pullu, ödənişli bir efir vaxtı təklif edib. Bu, birbaşa olaraq Mərkəzi Seçki Komissiyasının təsarrufudur. Amma mən hesab edirəm ki, Azərbaycanda keçmiş SSR-də yetişmiş nəsil nə qədər ki, Azərbaycan gəncliyini idarə edir, Azərbaycanda hər hansı bir qanunsuz hadisələr, qanunsuz proseslər baş verə bilər və bundan sığortalanmaq mümkün deyil. Amma mən hesab edirəm ki, biz bu hadisələri, bu məsələləri deyərək, əslində Azərbaycanda demokratik bir ölkənin, demokratik bir inkişaf prosesinin olmasında maraqlıyıq. Azərbaycan Respublikasının prezidentinin dəfələrlə vurguladığı ictimai nəzarət məsələsidir və biz düşünürük və hesab edirik ki, Azərbaycan cəmiyyəti bizə müəyyən mənada inana bilər və bir sessizci olaraq, bir vətəndaş olaraq bu prosesdə gələcəkdə ola bilsin ki, hər hansı bir təklif ala bilərik müşahidəsi kimi hər hansı bir namizəd üçün, hələ ki, bunu açıqlamırıq.
Hesab edirəm ki, bu vacibdir və seçkilərin demokratik olması əsasında, qanun çərçivəsində, hüquq çərçivəsində, vətəndaşın psixologiyasına uyğun olaraq. Çünki bəzi mətbuat nümayəndələri, təmsilçiləri elə hesab edir ki, bu Azərbaycan Avropadır və Avropa ölkələri səviyyəsində inkişaf etmiş ölkədir, amma bu səhv fikirdir. Çünki Azərbaycanın Avropa ölkəsi olması üçün Azərbaycan tarixi torpaqlarını geri qaytarmalıdır. Və bu baxımdan mən hesab edirəm ki, Azərbaycanın Avropa ölkəsi olması üçün Azərbaycanın xüsusilə etnik münaqişədən əziyyət çəkən bir ölkə olaraq